209. hədisdə qalmışıq. Buyurur ki, Ən İbn-i Ömərə radiyallahu anhümə qalə, Ənə racülən cəə ilə nəbiyyə sallallahu aleyhi ve sellem fəqalə ya Resulallah. İbn-i Ömər radiyallahu anhümə rəvayət edir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəldi və dedi ki, ey Allahın elçisi, insanların hansı Allaha daha sevimlidir? Və əməllərin hansı Allaha daha sevimlidir? İnsanların hansı Allaha daha sevimlidir və əməllərin hansı Allaha daha sevimlidir? Və qalə Rasulullah sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, Əhəbbun nəsi iləllahi tealə ənfəuhum linnəs. İnsanların Allaha ən sevimli olanı, onların insanlara ən faydalı olanıdır. Yəni, insanlara ən faydalı olan kəslər Allaha ən sevimli kəslərdir. Və əhəbbu l-əməli iləllahi əzzə və cəllə sururun yudxiluhu alə muslimin. Və əməllərin içərisində Allah əzzə və cəlləyə ən sevimli əməllər də bir müsəlmanın qəlbinə sevinc daxil etməkdir və yaxud onun sıxıntısını aradan qaldırmaqdır və yaxud onun borcunu ödəməkdir və yaxud onun acılığını gedərməkdir. Yəni, onu ac insanı yedirməkdir.